Yaxın Şərqdə baş verənlərə etiraz fonunda İraqda Amerikalı hərbçilərin yerləşdiyi Eyn Əl-Əsəd və Əl-Hərir hərbi bazalarına dron hücum olub. Vaşinqton rəsmilərinin sözlərinə görə yaxınlaşmaqda olan iki pilotsuz uçuş aparatı zərbə endirməzdən qabaq zərərsizləşdirilib. Pentagonun İraqdakı hərbi kontingenti son bir ildə ilk dəfə bu cür hücuma məruz qalır. Ötən həftə İraqdakı bəzi silahlı qruplar Həmasla müharibədə İsrailə yardım edəcəyi təqdirdə Amerikalı hərbi kişiləri hədəfə almaqla hədələnmişdi. Dron hücumuna görə məsuliyyəti də Əl-Varisin Əl-Əqsa qruplaşması üzərinə götürüb.